Qaranlığı lənətləməkdənsə bir şam yandırmaq daha yaxşıdır deyiminin Fazil psixoloq tərəfindən izahı. Dostlar, çox vaxt həyatımızda nələrsə qaydasında getməyəndə, ətrafımızı qaranlıq bürüyəndə etdiyimiz ilk iş nə olur? Şikayət etmək. Şəraiti, insanları, bəxtimizi, hətta zamanı günahlandırırıq. Psixologiyada biz buna passiv etiraz deyirik. Amma gəlin dürüst olaq. Qaranlığa qışqırmaq otağı işıqlandırırmı? Xeyr, sadəcə enerjinizi tükədir. Şam yandırmaq. Bu sadəcə bir hərəkət deyil, bir düşüncə tərzidir. Bu, məsuliyyəti öz üzərinə götürməkdir. Şam kiçik ola bilər. Onun işığı bütün dünyanı işıqlandırmaya bilər. Amma o, sizin olduğunuz yeri görünən edir. Psixoloji dayanıqlılıq məhz buradan başlayır. Mən nə edə bilərəm sualını verməkdən. Ən çətin anlarda belə kiçik bir addım atmaq, bir kitab oxumaq, bir nəfərə gülümsəmək və ya sadəcə susub dinləmək. Bax, həmin o şam budur. Bəzən biz böyük günəşin doğmasını gözləyərkən ömrümüzü qaranlıqda keçiririk. Unuduruq ki, minlərlə şam birləşəndə qaranlıq qaçmağa yer tapmır. Əgər bugün həyatınızda nəsə sizi narahat edirsə, dayanın və düşünün. Lənətlədiyiniz o qaranlıqda sizin yandıra biləcəyiniz şam hansıdır? Bəlkə o şam elə sizin daxilinizdəki ümiddir. Bəs sizin bugün yandırdığınız ilk şam nə oldu? Şərhlərdə mənimlə bölüşün, gəlin qaranlığı birlikdə dağıdaq.